Ukrayna, Türkiyə və BMT arasında Ukraynadan taxıl ixracına dair saziş imzalanıb. İmzalama mərasimi İstanbulda keçirilib. Saziş taxıl dəhlizi ilə bağlı problemləri aradan qaldıracaq sənədə Ukraynanın İnfrastruktur Naziri Aleksandr Kurbakov, Türkiyənin Müdafiə Naziri Hulusi Akar və BMT-nin Baş Katibi Antonio Guterres imzalayıblar. Anoloq sənəd daha sonra Türkiyə, BMT və Rusiya nümayəndələri də imzalayıb. Sənəd taxılın Qara dənizdən maneəsiz ixracını nəzərdə tutur. Bu arada Rusiyanın Müdafiə Naziri Ordu Generali Sergey Şoygu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar İstanbulda görüşüblər. Görüş zamanı taxıl təhlükəsiz taxılın təhlükəsiz daşınması işinə verdiyi töhfəyə görə Türkiyəyə təşəkkür edilib.